cənnət eləsi. O qızları məkanlar cənnət olsun. Allah valideynlərinə səbir versin. Qazilərimizə Allahdan şəfa diləyirəm. Gün o gün olsun ki, bu şəhidlərimizin biz qisasını almış olaq. Onsuz da 44 günlük müharibədə Cənab Ali Başkomandanın əmri ilə bu şəhidlərimizin qisasını layiqincə aldıq. Ancaq yenə də düşməndir. Düşmən hər zaman təhlükata yol verir. Ona görə də mən arz edirəm ki, şəhidlərimizin heç birinin qanı qisası yerdə qalmasın. Allah Prezidentimizə ömür versin ki, belə bir qalibiyyət günü bizə yaşatdı. Hər birinizə də təşəkkürümü bildirirəm. Allah şəhidlərimizə rəhmət eləsin.